Salam olsun. Mən Gəncə şəhər Yol İdarəsindən, ixtiyari qurumlardan çağırış eləmək istəyirəm ki, hal-hazırda bizim olduğumuz yer Nizam prospektinin Şəddadlar küçəsinə kəsişməsindədir hal-hazırda. Biz bu Şəddadlar küçəsinin sakinləri öz evlərimizə nə piyada ilə, nə maşınlarımızla gedə bilmirik. Yolumuz bərbad halda olduğu üçün bu küçədə də özdə 2 dənə Şəhidimiz var. Bir İran'da bizə qarşı olunan xainlik nəticəsində olan Orxanın səfirlikdə o olan Orxanın evi burdadır. Bir də Amal şəhidimiz Amalın evləri burdadır. Hal-hazırda göstərəcəm. Bizim yollar baxın görünən haldadır. Baxa bilərsiniz. Heç bir maşın bura ilə necə keçsin. Biz vətəndaş bu yoldan necə gedək? Baxın, adam yolu, maşın yolu. Gedə bilmirik hal-hazırda. Su kanalizasiya qutarıbdı yolun. Bərpa eliflər kanalizasiya sistemindən, su sistemindən. Ancaq nə olsun ki, gəlib yol üzərtiyini dəyişmirlər, düzəltmirlər. Deyildi ki, dəyişdiriləcək, heç bir şey dəyişdirilmədi. Dəfələrlə hal-hazırda baxın. Bura İran səfirliyində bizə qarşı olunan haqsızlıq nəticəsində olan Orxanın Orxanın evi. Baxın. Bu Orxanın evi. Bu da şəhidimiz 44 günlük Qarabağ döyüşlərində canının qanı bahasına şəhid olan Amal gözəl Amal qardaşımızın küçəsi. Baxın, hər birimizin evləri bu haldadır. Evlərimizin önü baxın, baxın, görün nə haldadır. Baxın, heç bir yerə giriş eləyə bilmirik. Baxın, bu da şəhidimiz Amalın evi. Baxın, baxın, Amalın evi küçə görün bərbad haldadır. Küçənin şəhidin plakatının önü, baxın, hal-hazırda görün. Burda necə maşın yerisin? Bərbad haldadır. Tək bura yox. İndi belə gedək. Piyada, piyada yerinə baxın, piyada yoluna baxın. Görünən haldadır. Tək burayuq. İndi biraz qabağa gedək. Sakinlərdən nə yaxınlaşaq, sorçaq, qonşulardan. Bax, bir dəqiqə olar sizi. Burda qalansız da bir dənə bu yollarımız barədə nə deyə bilərsiniz? Malazarsa çekip, sulak çekip, zaltın Allah'ın adını, embe aslan öfkeli bir avcı bir adam. Ben orada ne çekildiğimi, ben ne günler, ben asla kafiyede adımlar etmediğim. Yollarımıza bakın, evlerimizin önüdür. Adın ne bakın, sen derket bu bu Harda. Mən Kim Mustafa Hacib. Burda. Bəli, bəli. Bax, qavaqda dururam. Şüşə görə lap gedək buraya, hamısını görsən. Gördün nə gün nədir, buna bax. Sağ-soluna piyada yolu var. Nə maşın yolu var. Onun daxilində maşınla gəlməyəm, piyada gələcəyəm. Maşını bir dəfə maşını bu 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 yolmaya saldım, yoxdur da maşının altı. Nə nə şeydir. Ha, baxın. Belə istədilər. İstəyirsiz, qardaş, asfalt döşüyünü bağlayın. Bağladınca camaat rahat yoluna getsin, evinə getsin. Görsünüz, baxılır maşınlar nədir. Hal-hazırda maşınlarımız görürsüz də necə əziyyətlə keçirlər bu yolu. Baxın. Ba, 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 gördünüz, maşın çox zülümlə keçir. Baxın. İndi basana ona. Görürsüz. Baxın, hətta baxın. Bax, qarşıdan maşın gəlir. Baxın, görün nə əziyyət çəkəcək. Baxın. Proqnoz mənim seçim var, nə gedərim şedə. Yaxşı olar. Baxın, hal-hazırda görünəyiz necə keçir. Gördünüz? Yollar bərbad halda. Xahiş edirəm, idarəti qurumlardan bu haqqda bir tədbir görülməyi xahiş olunur. Bizə kömək olsunlar. Biz vətəndaşlara bu uşulara, bu yollarda